Azərbaycan Respublikasının Prezidenti yanında Əf Məsələləri Komissiyasının tərkibi müəyyənləşdirilib. Bununla bağlı Prezident İlham Əliyev Azərbaycan Respublikasının Prezidenti yanında Əf Məsələləri Komissiyasının yeni tərkibinin təsdiq edilməsi haqqında sərəncamda dəyişiklik edilməsi barədə fərman imzalayıb. Fərmana əsasən komissiyada Ramil Subovun yerinə Daxili İşlər Naziri Vilayət Eyvazov, Mədəd Quliyevin yerinə isə Dövlət Təhlükəsizliyi Xidmətinin rəisi Əli Nağıyev təyin edilib.